Bu filmdə Əl-Cəzari səninlə eyni yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Əl-Cəzariyəm. Tam adım Ebu İsmayil İbn Rəzzaz Əl-Cəzaridir. Robotik kodlaşdırmanın ilk və ən vacib ixtiraçısı olaraq bilinirəm. 953-cü ildə Anadolu'nun cənubunda anadan olmuşam. Şərəf və ləyaqətin atası mənasına gələn Apple izləgəbim dövrün alimlərinin mənə hədiyyəsidir. Bənzərsiz ixtiralarımla dünyada məşhurlaşdığım üçün mənə eyni zamanda zamanın möcüzəsi mənasına gələn beduz zaman da deyilmişdir. Kompüterlərin təməlini qoyan aliməm. Avtomatlaşdırma sistemləri, kibernetika və robot texnologiyası, saatlar, su maşınları, şifrəli qıfıllar, qarışıq seyflər, termoslar, avtomatik uşaq oyuncaqları kimi 60 maşının ixtiracısı dünyanın ilk kibernetik alimiyəm. Uşaq ikən anam və atamla birlikdə kənddə yaşayırdım. Digər bir çox ailə kimi biz də vardı deyildik. Ailəm mənə həqiqi xoşbəxtliyin gözəl axlaqlı və səhavətli olmaq olduğunu öyrətdi. Onların sayəsində çox xoşbəxt bir uşaqlıq keçirdim. Uzun qış gecələrində atamın mənə danışdığı nağılları dinləyərdim. Atam danışdıqca mən bambaşqa diyarlara gedir, eşitdiyim hər nağının qəhrəmanına çevrilirdim. Bu vaxt anamın hazırladığı ilıq süd və kişmişin dadı bambaşqa bir ləzzət verirdi. Atamın yanında oturar, atəşin yaratdığı kölgə oyunlarını seyr edərək xəyal edərdim. Küman edirəm ki, onağıllarla yuxuya getdiyim üçün yuxularımda adını belə bilmədiyim maşınlar, robotlar görür, uçan avadanlıqlar düzəldirdim. Özümü qulaq asdığım nağıllardakı qəhrəmanlar kimi görürdüm. Dəricəkdə əldə etdiklərim nə bir sehr, nə də bir ofsun köməyi ilə olacaqdı uca Allahım mənə bəxş etdiyi üstün zəka ilə mühəndislik dahiəsi olaraq tarixə keçəcəktim. İllər öncə Həzrət Ömər tərəfindən elm mərkəzinə çevrilmiş olan Camiə mədrasəsində oxudum və təhsilimi böyük uğurla başa vurdum. Fizika və mexanika sahələrinə yönəldim. Daima ağlımda necə işlər, suallar dönüb dolaşırdı. Suallarıma tapdığım cavablar sayəsində bir çox ixtiraya imza atdım. Mənim yaşadığım dövrdə bu ixtiralar atamın mənə danışdığı nağıllardakı fantastik varlıqlar kimi qəbul edilirdi. Dövrün Artuqlu hökmdarı Əmir Nəsurəddin Mahmud üçün avtomatik olaraq işləyən və hərəkət edə bilən bir maşın hazırladım. Əmir bu ixtiramı gördüyündə heyranlığını gizlədə bilmədi. Məni böyük bir həvəslə alqışladı. Bu ixtiram dünya tarixinin ilk robotu olaraq bilinməkdədir. Məndən sonra 15-ci əsrdə Leonardo Da Vinci də bənzər bir robota hazırladı. Bu dizaynı üçün məndən ilham aldığı deyilir. Üstündə çox işlədiyim və inkişaf elətdirdiyim robota gəldikdə isə bu robot dünyanın ilk vacib ixtiraları arasında yer aldı. İnkişaf elətdirdiyim bu robot içindəki su miqdarına görə bir qaba nə qədər su doldura biləcəyinə qərar verir. Həm içki həm də meyvə tərəvəz kimi qidaları servis edə bilirdi. Bu robotu əziz analarımızı nəzərə alaraq hazırladım. Bizim üçün ayırdıqları qiymətli vaxtı bərəkətlendirmək idi istəyim. Beləliklə başqa şeylərə də vaxt ayira biləcək, daha az yorulub uşaqlarına daha çox vaxt ayira biləcəklərdi. Diyarbaqır Ulu Məscidində yerləşən Günəş saatının su nasoslamaq üçün inkişaf etmiş su sistemlərinin, musiqi robot qrupunun, saysız hesabsız saat sisteminin və daha bir çox ixtiradının datasıdır. Da Dizayn etdiyim su saatlarından birinin əsrlər sonra 1976-cı ildə Dünya İslam Festivalı üçün London Elmlər Muzeyində, digərinin də İstanbul Texniki Universitetində yenidən hazırlanıb fəal vəziyyətə gətirildiyini bilməyinizi istəyirəm. 1206-cı ildə ən məşhur kitabım olan Qısa adilə Kitabul Hiyal Mexaniki sənətin nəzəri və praktiki əsasları adlı əsərimi yazdım. Bu kitabda 50-dən çox ixtiramdan bəhs etdim və istifadə sahələrini rəsimlərlə göstərdim. Kitabımın əsli sizin vaxtınıza gəlib çatmasa da, bilinən 15 nüsxəsindən onu Avropanın fərqli muzeylərində, beşi isə Topkapı və Süleymaniye kitabxanalarındadır. Əsər ingilis dilinə ilk dəfə 1974-cü ildə tərcümə olunmuşdur. Mənim üçün nəzəriyyədə qalmayib, tətbiq oluna bilən elm gerçək idi. Bu səbəblə ilk öncə ixtiralarımın maketlərini hazırlayardım. Təsəvvür etdiklərimi sadə bir formaya sala bilsəm O zaman ağlımda nəzərdə tutduğum formulaların düzgünlüyündən əmin ola bilərdim. Bütün bu danışdıqlarımdan əlavə, bu gün mühəndislik sahəsində istifadə olunan saysız heçsiz avadanlıq və sistemi ilk dəfə mən aşkar etdim. Bu torpaqların yetişdirdiyi ən vacib alimlərdən biriyəm. Amma dəyərim çox sonralar başa düşüldü. Bunun səbəbi mədəniyyətimizə və tariximizə layiq olduğu dəyərin uzun illər ərzində verilmemiş olması idi. Sizə nəsihətim odur ki, Əziz dostlar, bu torpaqlardan çıxmış, insanlığa kömək edən vacib insanları tanıyın. Onlar haqqında tapa bildiyiniz hər məlumatı oxuyun, araşdırın. Xəyallarınız olsun. Başqaları üçün əl çatmaz görünsə də, siz öz xəyallarınızın ardından gedin. Hər fikrə qarşı açıq olun. Mübahisə etməzdən əvvəl mövzu haqqında yaxşıca fikirləşin. Çox çalışın. Uğur bunun üçün səy və fədakarlıq lazımdır. Asan görünən hər uğurun arxasında ciddi bir səy var. Uca Allahın sizə verdiyi o parlaq zəkanın inkişaf elətdirmək və həyata gözəllik qatmaq üçün yaşayın.